Ermənistanın baş naziri Nikol Paşinyan İrana işgüzar səfərə gedib. Bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Paşinyanın Tehranda İran prezidenti İbrahim Rəisi ilə görüşü gözlənilir. Məlumata görə görüşdə iki tərəfli və regional məsələlər müzakirə olunacaq. Xatırladaq ki, 2022-ci ilin oktyabrında İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan İravana səfəri zamanı baş nazirin başçılıq etdiyi Ermənistan nümayəndə heyətini Tehrana dəvət edib. Məlumat üçün bildirək ki, Nikol Paşinyan sonuncu dəfə 2021-ci ilin avqustunda İranda səfərdə olub.